Başprokurorluqda cari ilin birinci yarısında görülmüş işlerin yekunlarına ve karşıda duran vəzifelere dair geniş kollegiya iclası keçirilib. İclasda Mərkəzi Aparatın, Hərbi, Naxçıvan Muxtar Respublikası Hərbi ve Bakı Şəhər Prokurorluqlarının rəhbər heyətinin, rayon ve ərazi hərbi prokurorlarının iştirakı ilə videokonferans rejimində prokurorluq orqanları tərəfindən cinayetkarlığa karşı mübarizə, istintaq işi, prokuror nəzarəti sahələrində görülən işlerin vəziyyəti ve karşıda duran vəzifelerin müzakirəsi aparılıb. Tədbirdən öncə Başprokurorluğun kollegi üzvləri ölkəmizdə məhkəmə hüquq islahatlarının banisi Ulu Öndər Heydər Əliyevin büstü önünə əklil və gül dəstələri qoyub. Geniş kollegiya iclasında giriş nitqi ilə çıxış edən Başprokuror Kamran Əliyev Heydər Əliyevin əsasını qoyduğu rasional siyasətin Prezident Ali Başkomandan İlham Əliyev tərəfindən dövrün reallıqlarına müvafiq sürətdə davam etdirilməsi nəticəsində üçrəngli bayrağımızın ən yüksək zirvələrdə qürurla dalğalandığını qeyd edib. Kamran Əliyev prokurorluğun əsas fəaliyyət istiqamətləri üzrə görülən işlərə və statistik göstəricilərə istinad etməklə hesabat dövründə respublikada kriminogen durumun nəzarətə saxlanıldığını, daxili işlər və digər hüquq mühafizə orqanları ilə əlaqəli şəkildə ölkəmizdə ictimai-siyasi sabitliyin qorunduğunu, cinayətkarlığa qarşı mübarizənin gücləndirilməsi sahəsində zəruri tədbirlərin görüldüyünü bildirib. Vurğulanıb ki, cari ilin birinci yarım ilində ölkə ərazisində 18.223 cinayət qeydə alınmaqla onların 88,5%-nin açılması təmin edilib. Ümumilikdə ölkə üzrə cəmi 9.267 cinayət işinin istintaqı tamamlanıb ki, bunlardan 705-i prokurorluq orqanlarında istintaq edilib. İclasda həmçinin Naxçıvan Muxtar Respublikası prokurorluğunda cinayətkarlığa və hüquq pozuntularına qarşı mübarizə sahəsində digər hüquq mühafizə orqanları ilə əlaqəli şəkildə uğurlu göstəricilər əldə olunduğu, istintaq təhqiqat və əməliyyat axtarış fəaliyyətinə nəzarətin gücləndirildiyi, vətəndaşların müraciətlərinə baxılmasının diqqətdə saxlanıldığı diqqətə çatdırılıb.